سيد محمد وعلى آله وأصحابه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. الحمد لله، الله حمد olsun، الله نسب لي kardeşlerle görüşürük ve bu görüşler böyle meclisler mühimdir. Xüsusən elm məclisləridir. Və elhamdülillah elmə həmişə ehtiyac var. Yəni insan elmlə yeməyi, hətta içməyi müqayisə edəndə necə İbn Qayyim deyir, rahimehullah, hətta yeməkdən, içməkdən də daha mühümdür elm. Nə üçün? Çünki sən yeməyi, içməyi günün bəzi hissələrində ehtiyacın var. Amma elmə isə hər dəqiqə ehtiyacım var. Hər dəqiqə bir məsələ çıxa bilər. Yəni, onu düzgün necə eləmək, düzgün yönətmək, hamısı elmdir. Ona görə elmlə edilən əməl əcri, savabı böyüdür. Və elmlə edilən əməl qəbuldur. Və həmçinin düz sayılır. Ona görə İslam elmə təşviq edib. Allah Subhanahu taala buyurur ki: "Və qul rabbi zidni ilmə." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Deyinən ki, Allah mənə elmi artır." Yeganə bir əməldir ki, Allah Taala deyib ki, "İstə məndən artırım." Artmağını istəyib. O da elmdir. Bunu göstərir elmin fəzilətin, dərəcəsin, mühümliyin. Çünki hətta problemlərə baxanda ən böyük səbəblərdən biri görürük ki, elmsizlikdir, cahillik. Və əlhamdülillah dinimiz hasandır, qardaşlar. Belə baxanda dinimizin əsasları var, o əsaslar hər kəs bilməlidir, vacibdir. Və o əsaslar belə baxanda hamısı Quran-ı Kərimdə Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində görsənir. Və keçən dəfə bir qardaşlarla başqa bir məclisdə Fatihədən danışdıq. Elə Fatihə surəsini düzgün başa düşsən, yəni, haqq sənə aydın olar. Və çoxlu cürbəcür fikirlər, şübhələr, şəhvətlər və s. sənə alada bilməz. Fatihə surəsini düzgün başa düşsən. Biz hər gün bu surəni oxuyuruq namaz. Və bu namazda Fatihə surəsi mühüm yer tutur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, Fatihəsiz namaz namaz deyil. Fatihəsiz namaz namaz deyil. Ona görə təyin olunub ki, hər rükətdə oxunmalıdır. Və həmçinin Allah Subhanahu taala qudsi hədisdə Fatihə hətta namaz adlandırır. Fatihə surəsinin cürbəcür adları var. Bir dənə Fatihə deyil. Onlardan da biri namazdır, salat. Ona görə hədisi qudsidə Allah Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Taala buyurur ki, "Qasamtu s-salə beyni və beynə abdi." Qismi. Yəni mən Fatihəni qulumla aramda iki yerə böldüm. Yəni Fatihə surəsini as-salə deyir, adlandırır. Namaz adlandırır. Bu da Fatihə surəsinin adlarından biridir. Və bu surə ətrafında çox danışmaq olar. İbn Qayyim rahimehullah fikir versəz, İbn Qayyimə ən çox danışdığı ayələr Quran-ı Kərimdən, ən çox şərh etdiyi və ən çox toxunduğu ayələr, surələr əsas Fatihə olur. Məsələn, onun təfsirlərində o ayələr barədə sözləri yığılanda hələ fikir verirsən ki, ən çox yer Fatihə surəsinin şərhinə gedir. 200 səhifə təxminən.
Oradakı olan faydaları çıxardır, oradakı olan mənaları çıxardır. Və deyir ki, rahimehullah bir mənalarından dörd yerə bölüb Fatihə surəsini. Yəni, Fatihə surəsi orada şeyh deyir ki, İbn-i Qeym rahimehullah dörd əsas var, üsul var, əsas var. O əsaslardan biri Allahı tanımaq. O əsaslardan biri Allahı tanımaq. O da nədə görsənir, İbn-i Qeym deyir, rahmetullah. Allah subhanahu aleyhi başlayır Fatihə surəsi. Elhamdülillahi Rabbil alimin. Ar-Rahmanir-Rahim. Maliki yevmiddin. Yəni İbn-i Qeym deyir ki, rahmetullah. Bu üç ayə, bu üç ayə dəlildir ki və üsuldur ki, Allah Taala bu ayələrdə bildirir ki, birinci Allahı tanıyın. Allah tanımaq ən birinci addımdır. Lakin düzgün tanımaq. Məsələn, çoxsa insan Allahı tanıyırsan, hə, Allah. Necə tanıyırsan? Bəzilə elə tanıyır ki, müşriklər elə tanıyır da. Allah tanımanın qaydası var. Və bu ayədə, Fatihə surəsində Allah Taala ən birinci əsaslarda Allah Taala onu tanımağı mühümün göstərir. Və başlayır ki, Elhamdülillahi Rabbil alimin, Ar-Rahmanir-Rahim, Məlik-i Yomuddin. Yəni, fikir verirsəz, bu üç ayədə Allah Taala özünü tanıtdırır. Və Allah Taala ən böyük adlarda orada qeyd edir. Allah, Rəbb və Rəhman. Başqa sifətlər Allah Subhanahu Taala isimlər hələ bunlardan gəlir əsasən. Lan ətrafındadır. Allah, Rəbb və Rəhman. Fikir versən Allah Taala burada bu ayədə, bu ayələrdə əsas adlarını gətirir. Allah tohidi uluhiyyədi, Rəbb tohidi rububiyyədi, Ar-Rahman da tohidi əsmai və sifət. Tohidin üç növü burada var. Üç qismi. Hələ Fatihədə. Bu ən birinci üsuldur. İnsanlar birinci Allahı düzgün tanımalıdırlar. Allahı necə düzgün tanıya bilərsən? Qur'an-ı Kerimdən. Məsələr Qur'an-ı Kerimdir Allahı tanımaq üçün, həmçinin hədislər, səhih. Müsəlman ora münacət eləməlidir və oradan oxumalıdır və tanımalıdır. Və sonra İbn-i Qeym rahimehullah ikinci üsulu qeyd edir Fatihədə olan üsullardan, qaydalardan. Görür ki, ikinci üsul o vaxt ki Allahı tanıdın, Allah Taala Fatihə surəsi göstərir, o Allaha yolu göstərir. Necə ona çata bilərsən? Necə ona yaxınlaşa bilərsən? Bu ikinci üsuldur Fatihədə. O da nədən götürür Şeyx rahimehullah? İyyəkə nə'budu və iyyəkə nəstəinlər. Yəni Allahı tanıyandan sonra düzgün sən ona yaxınlaşmağa ancaq iyyəkə nə'budu ancaq ibadətlə yaxınlaşa bilərsən. Əgər Allahı tanıdınsa, Allaha yaxınlaşmaq istəyirsənsə, yol ibadətdir. İbadət eləməyəsən, necə yaxınlaşacaqsan ona? İbadətin də mərtəbələri var. Var əsasları. Sən əsaslar olmalıdır. Bəzilə kifayətləri nə deyir? Mən namaz qılmam. Ürəyim təmizdir. Və ya mən namaz qılmıram, ancaq yaxşı əməllər görürəm. Mən namaz qılmıram, məsələn, qurban kəsirəm. Mən namaz qılmıram, oruç tuturam. Mən namaz qılmıram, heciyəm. Mən namaz qılmıram, yetimlərə baxıram. Düzdür, bunlar yaxşıdır. Amma namazsız bunlar düzgün deyil, axı. Düzgün deyil.
Ona görə Allaha tanıyandan sonra ona yaxınlaşmağın yolu ibadətdir və ibadətdə əsaslar olmalıdır. Var fərzlər, hansı ki labüddür olmalıdır, var müstəhəblər. Nə qədər eləsən yaxşıdır. Sən əsasları elə, sən gedib əsasları qoyub müstəhəbləri eləyirsən, ona kifayətlənsə olmaz. Səhvdir. Səhv başa düşüb adam. Ona görə şeyx deyir ki, Rahimullah İbn Qeyyim, Fatihə surəsində ən birinci əsas Allahı tanımaq. Elhamdülillah Rabbil Alemin, Ar-Rahman, Ar-Rahim, Məliki, Yumiddin. İkinci əsas ibadəti, yəni Allah-u Teala İyyəkə nə'budu və İyyəkə nəstəyin deyəndə bildirir ki, ona yaxınlaşma ancaq ibadətlə olur. Və ibadət də qardaşlar, gəlir xalis olar. Əgər ibadətdə nəyisə qeyrisinə yönətsən, o ibadət qəbul deyil. İbadət təmizlik istəyir. Ona görə hər bir ibadətdir gəlir Allah üçün olar, bir də Peyğəmbər sallallahu aleyhi ve sellem necə eləyib o cür. Ona görə ibadət də necə gəldi eləmək olmaz. Biri gəldi ki, mən belə eləyəm, mənə belə xoş, mənə ağlım belə kəsir, mənə elə gəlir. Olmaz elə, olmaz. İbadət tovqifidir, yəni təyin olunub artıq. Artırma olmaz, azaltma olmaz. Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qıldı, dedi məni gördünüz necə qılan, hələ də qılın. Zəkatı dedi, məni necə gördünüz hələ. Orucu necə gördünüz babələyə? Baxırdılar, Peyğəmbər sallallahu aleyhi ve sellem hər bir əmələ necə eləyirdi, o cürdə eləyirdilər. Valla ibadət onda. Niyə üçün? Çünki ibadət, əks halda ibadət düzgün sayılmır. Hər kəs ağlına görə deyil. Ona görə Əli bin Əbi Talib radiyallahu anhu, Ömər bin Xattamın qaynatası, o deyir ki, əgər din bir corabın üstündən, xofun üstündən mət çəkəndə, dastamazda, ağınla götürsək, altına çəkərik. Çünki çör-çör bu altına erişir axı. Lakin nə üçün üstündən çəkirik? Gördük, Peyğəmbər sallallahu aleyhi ve sellem hələ eləyib o üçün. Nə deyir, hər kəs ağına görə deyil. Lakin, bu o demək deyil ki, biz ağla atdıq zibilə. Yox, ağlın yeri var. Quranda Allah-u Teala ağla toxunur. Deyir, buna ancaq ağlı olanlar başa düşər, aqillər başa düşər və s. Lakin ağlın yeri var, hər şeyin yeri var. Ağlı elə yerləri var ki, ağıl müdaxilə elə bilməz olar. Ona gəlir ayran. Bu ikinci əsasdır. Allahı tanımaq, sonra Allaha yaxınlaşmaq üçün ancaq ibadət lazımdır. Üçüncü əsas, hansı ki Fatihədən, İbn-i Qeym Rəhimullah Fatihədən çıxardı, o da deyir ki, Rahimullah ehdinə sıratul müstəqim. Dedi, insan nəcata nə vaxt çata bilər? Ancaq sıratul müstəqimdə olmayınca. Doğru yolda olmayınca. Bu da əsaslardan biridir Fatihədə. Yəni, sən Allahı tanıdın və bildin ki, ona ibadət lazımdır. Lakin doğru yolla lazımdır. Bu da əsaslardandır. Ehdinə sıratul müstəqim. Sıratul ləzinə ənəmtə aleyhim. Bu da əsaslardandır, doğru yol. Ona görə müsəlman, hər bir müsəlman getdiyi yola baxmalıdır. Əsas nə lazımdır yolda fikir vermək? Sənin yolun Quran, sünnə əsas budur. Yəni Quran, sünnə nə Quran sünnədə varsa elə, nə Quran sünnədə yoxdursa eləmə, ümumən. Və bu da üçüncü əsaslardan biridir Fatihədə. Sonra Rəhiməhullah buyurur ki, dördüncü əsas, usul. O da qeyril-məqdubi, aleyhim vələd-dalin və şeyh də Rəhiməhullah buyurur ki, lakin bu əsasda, bu yolda gedə-gedə arxayın olma. Bir də təhli də var, zəla təhli də var, kafirlər var və s. və s. Həmçinin qoxu ilə ki, o yola düşərsən.
Bu da əsaslardandır. Bəziləri gedir yolla, deyirək ki, əlhamdülə, hər şey əla, biz ibadət edirik, daha fikir verməyək. Başqa şeylə, olmaz. Sən baxmalısan, kimin oturursan, birdən azdırar səni, birdən özün də aza bilərsən, kimə gəldi qulaq asma olmaz, özümü qorumaq üçün, kiminlə gəldi durub oturma olmaz, xüsusən dini məsələləri kimdən gəldi götürmək olmaz, dini məsələlərdə ifrata varmaq olmaz. Öncəkilər, Peyğəmbər sallallahu sizdən öncəkilər ifrata vardıqlarına görə azdılar. İfrata vardılar məsələn peyğəmbərlərində, ifrata vardılar salihlərdə. Ona görə Şeyx də rahimehullah, yəni bu dörd dənə əsası çıxardı Fatihə surəsindən, mühümliyin Allahı tanımaq, ona yaxınlaşmaq yalnız ibadətləndir və bu həmçinin yol, düzgün yolun olmağı və həmçinin də zəlalətdən qorunmağı. Zəlalətdədir, necə qorunacaqsan? Zəlalatı bilməklə. İndi məsələn, özünüz görürsünüz ki, zəlalət əhlindən danışanda, fikirlərdən danışanda, müəyyən fikirlərdən deyirlər, Allah lazım deyil, bu sən dağıdırsan və s. Və ya deyirlər ki, danış bidətçilərdən, amma başqa məsələlərdən danışma. Hansı ki, o da bidətçilərin fikirləridir ya, hizbi fikirləridir, xavacilərin fikirləridir. Deyir, yox, danış müəyyən qədər, müəyyən qədər danışma. Müəyyən qədər də danışa bilərsən, müəyyən qədər də. Yəni, bidətçiləri belə bu fikirləri ayırmaq, xüsusən təhlükəli fikirləri. Özür biliriz ki, müasir zamanda çox təhlükəli fikirlər gəzir təkvirdə, hakimin mövzusunda, əsas var bu məsələlərdə və bundan sonra nə olur? Hamısı bu fikirləri səbəbi ilə qalxır. Təkvir və hakimiyyə əsasən və istifadə edirlər bu şeylərdən. Və siz özünüz təkfirçilərə fikir versəz, təkfirçilər sən təkfirçi eləmək üçün onlar da müəyyən əsaslara istinad edirlər. Nədir? Səni hətta təkfirçi eləmək üçün mütləqdir mənəsən namaz qılmayan kafirdir. Mütləqdir mənəsən ki, hər yan darul küfürdir. Düz-düzdə ixtilaf edirlər. Məkkədə daxildir, yoxsa Məkkədən səvayı. Bəzilər Məkkəni də daxil edirlər. Mütləq deməlisən ki, kim şirk eləyir, müşrikdir, kim böyük günah eləyir, kafirdir və s. Desələr də belə, amma tətbiq eləyirlər böyük günah sahiblərini də. Və hüccətsiz, qeyri-hüccətsiz, şərtsiz, bəyansız. Mütləq ət məsələsini şişirdiblər, elə bir tohid-i rububiyyədir və ya asma-ya sifət. Ət məsələsi elə böyük şirdiblər ki, yəni elə bilirsən ki, İslam dini ət məsələsinə görə gəlir. Mütləq bura eləməlisən. Biz demirik ki, kim namaz desə ki, namaz qılmayan kafir də o xavaricdir. Yox, onu gəlir ayıraq qardaşlar, biraz diqqət istəyir. Adı ət məsələsində. Siz məsələn, onlara fikir versəniz, onlar deyirlər ki, biz qəssab kafirdir məsələn, ola bilər belə olsa, ola bilər pirə gəlsin. Yaxşı. Bunlar sən kəsəni deyimirlər. Yəni, bunlar əslində əslində deyil, o kəssə yemicəklər. Yəni, o ətə leş kimi baxırlar. Çünki sən kafiri görürlər. Ən azından murciyə. Aydın da qardaşlar, onlar o incəliklər var da bu söhbətlərdə. Həmçinin biz demirik ki, kim düşək ki, namaz qılmayan kafirdir, xavaricdir, yox. Əhl-i sünnədən deyən olur. Lakin əhl-i sünnədən deyən əsasən ümumiyyəndir. Əhl-i sünnədən deyən olsa da deyib ki, hüccət çatmalıdır. Əhl-i sünnə ümumiyyən deyib, lakin tətbiq eləyəndə dayanıblar, baxmaq lazımdır hallarına. Tətbiq eləmək tamam başqa şeydir. Əhl-i sünnə bəli etiraf edib ki, o bir şey rəyi də var. Məsələdə iki rəyi var. Və heç bir rəy bir-birinə nə xavaric deyib, nə də murciya. Lakin sonradan çıxdı ki, kim bu rəydə olsa belədir, kim bu rəydə olsa belədir. Lakin bunun təfsilatı var. Biz deyək ki, namaz qılmayan kafirdir, xavaricdir, yox, səhvdir. Lakin, bəli, kim desə ki, namaz qılmayan kafirdir və biri başa tətbiq eləsə müəyyənə,
və onu təkfir eləməyənləri təkfir eləsə, onu təkfir eləməyənləri təkfir eləsə və ya murcid isə və s. və s. Orada müəyyən yeni məsələlər var. Əlbəttə o xavaricilərin üslubudur. Xavaricilərin yanaşmasına sən yanaşdın bu məsələyə. Ona görə qardaşlar, bu məsələlər belə biraz təfsilat istəyir, bəyan istəyir. Elhamdülillah, bunlar hamısı qardaşlar Fatihədə var. Özünüz gördünüz İbn-i Qeym-i Rahimullah 400 sayı böyüdü Fatihəni. Və Allahı tanımaq, ona yaxınlaşmaq yalnız ibadətlə, düzgün yolu axtarmaq, düzgün yoluna gedmək mühümliyi və həmçinin azmamaq. Çünki zəlalət də var, heç vaxt şeytan yaddan çıxadmaq. Çünki Allah subhanahu taala şeytandan nə qədər ayələr var. Öz də Allah taala buyurur ki, açıq aydın düşmənimizdir o. Onun addımlarını alınca gedməyin. O açıq aydın düşmənimizdir. Ona tabi olmayın. Elə belə deyil bunlar hamısı qalırsa, qardaşlar. Ona görə bu bir dənə Fatihə surəsini oxuyanda, namazda diqqət ilə, ayələri diqqət elə. Elə belə deyil. Və bilginən ki, hər ayə bitirəndə Allah təala cavab verir. Çünki hədisi qüdsədə nə gəlir? Deyir ki, əgər qulum desə, Əlhamdülillahi Rabbil Aləmin, Allah təala deyər ki, qulum mənə həmd etdi. Şəhərsə cavab gəldi. Qulum deyəndə, Ar-Rahmanir-Rahim, Rəbb deyər ki, Allah deyər ki, qulum mənə səna etdi. Deyəndə Məliki Yevmiddin, Allah deyər ki, qulum məni yenə təriflədi. Gözəl sifətlərdir. Şöyləsən, ona görə sən Fatihə oxuyanda sən bilginə ki, hər ayənin sonunda Allah təala cavab verir. Ona görə şərəfdir Fatihə oxumaq. Görün, bu namazı içində oxuyanda ona görə diqqətli ol, tələsmə, aramla oxu, düzgün oxu. Bəzi qardaşlar görsə səhv eləyirlər tələffüzündə. Fatihə aid o da məsələlər var qardaşlar. Lakin bununla kifayətlənək. Allah subhanahu taala bizə işin faydalardan etsin. Amin. Allah bizi sabit etsin dində. Allah müsəlmanlara kömək olsun. Allah. Assalamu alaykum və rahmetullah və bərəkət. Aleykum salam.